Türkiyədə davam edən yanğınlar zamanı Azərbaycandan gedən yanğın söndürənlərdən bir nəfərin həlak olması ilə bağlı bəzi sosial şəbəkələrdə yayılan məlumatlara aydınlıq gətirildi. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva APA-ya açıqlamasında bildirib ki, yayılan məlumatlar həqiqətə əks etdirmir. Qardaş ölkəyə yollanan dövlət yanğından mühafizə xidmətinin əməkdaşları arasında xəsarət alan və ya həlak olan olmuyor. Hazırda yanğın söndürənlərimiz fəaliyyətlərini davam etdirirlər. Məlumatda belə deyilir. Qurum rəsmisi jurnalistlərə və sosial şəbəkə istifadəçilərinə müraciət edərək, bu cür məlumatları yaymazdan əvvəl rəsmi qurumla dəqiqləşdirmə aparmalarını xahiş edib. Qeyd edək ki, Azərbaycan Prezidentinin göstərişinə uyğun olaraq, qardaş ölkəyə yollanan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları yanğının qarşısının alınması istiqamətində fəaliyyətlərini uğurla davam etdirirlər.